Bugün ölkəmizdə tətbiq olunan müalicə protokolları təbii ki, dəfələrlə vurğuladığımız kimi beynəlxalq təcrübəyə əsaslanır. O cümlədən qardaş Türkiyə Cumhuriyyətində istifadə olunan protokollara əsaslanır. Bizim təbib olaraq mart ayının əvvəlində Türkiyə Səhiyyə Nazirliyində səfərimiz olmuşdu, görüşlərimiz olmuşdu və mütəmadi olaraq protokolları biz oradan da əldə edirik və digər ölkələrin təcrübəsini, xüsusilə də Ümumdünya Səhiyyə Təşkilatının təcrübəsini paylaşırıq və bugün sıralarımıza daxil olan həmvətənlərimiz də bu protokolların tətbiqinin yüksək keyfiyyətə çatdırılması üçün təlimlərə əsasən vaxt ayıracaqlar, bizimlə bərabər olacaqlar. Bir gün ərzində çox xəstənin sağalmasına gəldikdə xəstələrin sayı məlumdur. Biz bunu şəffaf şəkildə elan edirik və inkubasiya müddətini başa çatdırdıqdan sonra və eyni zamanda müalicə müddətini başa çatdırdıqdan sonra bu qədər xəstə arasından təbii ki, hər bir xəstəxanada müəyyən say toplaşaraq həmin sayı verə bilər və bu saylar da real rəqəmlərdir və bundan da əminik ki, irəlidəki həftələrdə daha bəlkə də yüksək rəqəmlərə nail ola biləcəyik gördüyümüz müalicə tədbirləri sayəsində.